Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Xəbər dairəsinə xoş gəldiniz. 200 illik böyük Ermənistan krossev siyasəti yerinə yetsən edildi. Çox da uzaq olmayan tarixdən bənnidir ki, Ermənlər bölgəyi 19-cu əsrin əvvəllərindən konkret konsepsiyasının tərkib hissəsi olaraq köçürülüb və Türkiyə ilə türk dünyası arasında sunni səd yaratmaq üçün Ermənistan dövlət qurulub. Konsepsiyanın davamlılığı üçün elmənlər müxtəlif mif və rəyavətlə, xüsusən Sovet dövrü tarixlərinin mənbəsiz iddiaları ilə dənizdən dənizə, böyük Ermənistan xulyalarını inandırıb. Bu fikirləri Milli Məclisin deputatı Bəhruz Məhərrəmov deyib. O qeyd edib ki, bu iddialara inanan ən azı 6 ardıcıl nəsil düşmənçilik ruhunda tərbiyə edilir və Xəzərə qədər irəliləmək əsrin hədəfi olaraq müəyyən edilir. Hətta Ermənlər bu iddiaları yalnız Erməni Koirlarında səsləndirdisə, 2021-ci ildə Müdafiə Nazirliyi yeni müharibə, yeni ərazilər konsepsiyasını açıq formada bəyan etməkdən çəkinmirdi. Buna səbəb Dünya Birliyinin beynəlxalq hüququn prinsiplərinə selektiv yanaşması, imperativ xarakter daşımalı olan ərazi bütövlüyünün nisbi anlayış kimi qəbul edilməsi idi. Füsün 30 illik işğala son qoyulmasına dair BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsində icra edilməsinin Ermənistanın təcavüzkâr mahiyyətini daha da təşviq etdirdi. Riyakət qərb isə Ermənistanın Azərbaycan üzərində qələbəsinə şübhə etmirdi. Bu mənada 3 il əvvəl BMT-nin Baş Assambleyasında cənab İlham Əliyevin mümkün hərbi yelginlik təhlükəsi ilə bağlı xəbərdarlığını Görməzdən gəlməklə əslində riyakarcasına Ermənistanın yeni qələbələrinə şərait yaradılmışdı. Lakin siyasi-iqtisadi müstəqillik, ordu və ən müasir müdafiə sənayəsi quruculuğu, o cümlədən, o cümlədən Heydər Əliyev siyasi məfkurəsi ətrafında milli birlik əsası isə prezident İlham Əliyevin qətiyyətli Ermənistan və havadarlarının Nə iki planlarını pozdu. Hətta 200 illik böyük Ermənistan konsepsiyası yerlə yeksan edildi. Vətən müharibəsindən sonra cəza tədbirləri və ən nəhayət 23 saatlıq lokal anti-terror tədbiri isə prosesi nöqtə qoydu. Prezident İlham Əliyev artıq dünyada separatizmlə mübarizədə yeni çıxır açdı. Separatizmin on illər nəzərbə vurduğu region üçün effektiv Azərbaycan prezidenti formalaşdı. Dəftər onu da qeyd edib ki, bu gün artıq Azərbaycan Silahlı Qüvvələri və Azərbaycan Polisi çiyin-çiyinə beynəlxalq hüquqla tanınan ərazilərimizdə 30 il ərzində möhkəmlənən lakin cəmi 23 saatlıq güc nümayişi ilə ağ bayraq qaldıran separatçıları təşkiləh edərək ərazidə ictimai əsayişi və ictimai təhlükəsizliyi təmin edir. 30 il xumta rejiminin güvərləyində qalmış Qarabağ erməniləri artıq vətəndaşlıq üçün Azərbaycan dövlətinə çoxsaylı müraciətlər etməkdədir. Beləliklə prezident İlham Əliyev ermənilər və havadarlarının region üçün təhdidə çevrilmiş dənizdən dənizə böyük Ermənistan planları ilə bərabər erməni separatizmində kökünü qazmış oldu. Bu unutulacaq tarix deyil və nəinki hər bir azərbaycanlı bütövlükdə, hər bir region sakini, o cümlədən ermənlər özləri bu təqvimə milad kimi baxmalı. Yeni müharibəsiz, qansız, qadasız inkişaf və tərəqqinin birgə yaşayışda ehtiva olunan quruculuq prosesinin tərkib hissəsi kimi çıxış etməlidir. Növbəti xəbərimiz Daxili İşlər Nazirliyi təslim olmuş erməni hərbçilərinin Qarabağdan çıxışını təmin edəcək. 20 sentyabrda əldə olunmuş razılaşmaya uyğun olaraq silahı yerə qoyaraq tərksizlanıb və təhris olunan Ermənistan silahlı qüvvələrinin şəxsi heyətinin Azərbaycanın Qarabağ bölgəsindən Laçın kəndi və Kəndbəcər-Basarkəçər istiqamətində çıxışı təmin olunacaq. Bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb, bildirir ki, keçidin təmin olunması üçün avtobuslar və şəxsi nəqliyyat vasitələrindən istifadə olunacaq. Digər xəbəriniz Mərkəzi klinikanın baş həkimi Qənnərə Paşayev vəziyyətinin çox ağır olduğunu bildirdi. Dünən səhər saatlarında Qənnərə xanım mərkəzi klinikanın təcili yardım şöbəsinə müraciət edib. Gəldiyi zaman vəziyyəti ağır şok vəziyyətində idi. Bu şü aidl değildi. Bunu Bakı TV açıqlamasında Mərkəzi Klinik Xəstəxanasının baş həkimi Camran Musayev bildirib. Qənnərə xanım reanimasiya şöbəsindədir və bütün lazımlı tədbirlər görülür. Bütün ixtisas həkimləri xəstəmizin müalicəsinə cəlb olunub. Əlimizdə mövcud olan bütün tibbi imkanların hamısından istifadə olunur. Qənirə xanımın müalicəsi üçün Türkiyədə olan həmkarlarımızla daimi əlaqədəyik və konsultasiyalar aparırıq. Müalicə davam edir. Qeyd edim ki, Qənirə xanımın vəziyyəti hazırda çox ağırdır. Qeyd edək ki, deputat sentyabrın 23-də səhər saatlarında ağır şok vəziyyətində mərkəzi klinikanın təcili yardım şöbəsinə müraciət edib. Daha sonra Mehriban Əliyeva Qənnərə Paşayev ilə bağlı tapşırıq verdi. Mərkəzi klinik xəstəxanaya yerləşdirilən millət vəkili Qənnərə Paşayevanın müalicəsi ilə bağlı bütün zəruri tədbirlər görülür. Bu barədə millət vəkilinin qardaşı Hüseyn Paşayev Qaqaz İnfoya bildirir. Onun sözlərinə görə Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevanın tapşırığına əsasən millət vəkilinin müalicəsi ilə bağlı məsələlər fond tərəfindən nəzarətə götürülüb. Bu gün səhər saatlarında Azərbaycan Prezidentinin köməkçisi Anar Ələkbərov xəstəxanada olub. Heydər Əliyev Fondunun əməkdaşları xəstəxanaya ilə müntəzəm əlaqədədir və millət vəkininin müalicəsi üzrə bütün zəruri dəstək və tədbirlər görülür. Digər xəbərimiz. Laçın buraxılış məntəqəsində gözləyən yardım qarvanı Ermənistandan qayıdır. Raportun ardı etdiyi görüntülərdə məlum olur ki, qarvana daxil olan yük avtomobilləri dönmə əməliyyatını həyata keçirə bilmədiyi üçün Arxa artaya hərəkət edirlər. Qeyd edək ki, Laçın yoluna dirənilmiş humanitar yüklərin daşıyıcısı Skyka şirkətinin tırları iyulun e 26-sından 400 tonluq humanitar yardımla ərazidə gözləyir. Digər xəbərimiz separatçıların qoyuqlaşdığı döyüş postunun görüntüləri yayılıb. Azərbaycan silahlı qüvvələrinin Qarabağ bölgəsində həyata keçirtdiyi lokal xarakterli antiterror tədbirlərindən yeni görüntülər yayılıb. Görüntülərdə separatçıların qoyub qaşdığı döyüş postu yer alıb. Görüntülər deməyə əsas verir ki, yüksəklikdə yerləşən posto uğrunda şiddətli döyüşlər gedir. Azərbaycan Respublikasının Konstitusiya quruluşunun bədnilməsi ilə 2023-cü ilin 9 martında Qarabağ bölgəsində lokal xarakterli antiterror tədbirlərinə başlanıb. Qarabağın erməni sakinlərinin nümayəndələrinin Rusiya sühümranlı kontingenti vasitəsilə müraciətinin nəzərə alaraq sentyabrın 20-də saat 13:00-da müəyyən şərtlər altında lokal xarakterli antiterror tədbirlərinin dayandırılması barədə razılıq əldə olunub. Hazırda danunsuz erməni silahlı təşkilatların təşkiləhdilməsi prosesi aparılır. Daha sonra İctimai TV-nin əməkdaşı Azərbaycan Silahlı Qüvvələrinin Qarabağ bölgəsində həyata keçirdiyi Lokal antiterro tədbirləri zamanı separatçıların təmizlənən döyüş mövqelərinin birində olub. Onun sözlərinə görə bu ərazinin separatçılarından təmizlənməsindən sonra Xankəndi tam müşahidə altındadır. Son xəbərimiz Azərbaycan ən çətin zamanda bizə yardım əlini uzadıldı və bu ölkə Gürcüstan üçün çox mühüm tərəfdaşdır. Bunu Tbilisi şəhərinin məri Kaka Kaladze reportunun açıqlamasında deyildi. Mən Gürcistanın energetika naziri olan dövrdə Azərbaycanla bir çox ortaqlıq layihələrinə imza atmışıq. SOCAR Gürcistanın bir çox rayon və kəndlərini qazla təmin edir. Kaxa Kalaci qeyd edib ki, iki ölkə arasında geniş dostluq əlaqələri var və gələcəkdə bu əlaqələrin daha da möhkəmlənməsinə çalışırıq.